Alo deməyiniz kifayətdir. Lalə Azərtaş yanınızdadır. Onu bağışlamaq olar mı? Bu bir ailə faciəsidir. Dedim ki, aydın olmaz ki sənə. Erkən nigahın növbəti qurbanı. Yüzlərlə, minlərlə toy tarixləri təxirə düşdü az yaşlılar üçün. Nişan geri qayıtdı. Bu balalarımızı xilas edərik. Onlar bizim sabahımız, gələcəyimizdir. Deyilən bütün sözlər bu dairədə həyata keçirilir. Çox xahiş edirəm, yaxınlaşasız bura. Cavid itən günü. Nə görmüsən? Kimə nə demisən? Mən aldım! Həsir dairəsi tapar. Tapdıq sənin qızını. Tapdıq! Təbrik edirəm! Əfsanəni axtarıb tapdıq. Axtarış genişləndirilir. Öz mini avtomobilinlə heç vaxt bu kəndi tərk eləmir. Sən ölüm! Yəni dikələrdən. Yalan dedi Dormotu. Mahir, bugünə qədər mənə yalan danışmıqam? Bəli. Şəhid anasının üzü güldü. Mənim üçün ən böyük xoşbəxtlik budur. Mənim simam həyatı boyu dəyişməyəcək deyə təsir dairəsinin məqsədi heç vaxt dəyişməyəcək. Gərginlik, kin, nifrət. Valideynlərin gəlib. Elmirə gözləyirdim. Mən onlarla getməyəcəm, mən onlarla getməyəcəm. Anam sənin düşmənindir. Elvira anasından, anası və babası isə ondan imtina etdilər. Sən oraya zat deyil. Amma o uşaq deyil. Yox, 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 uşaq deyil. Atılar mənə. Məhv olsun mu? Sizin adınızdır. Bəli, sizin namusunuz, sizin qeyrətdir, sizin adınızdır. Mənim üstümatım ara gedir. Qadın, sənə bu mu lazım idi? Mənim üstümatım getmək. Evi tərk eləyən 20 yaşlı qızın taleyi necə olacaq? Qayıdın qəbəliyə, insanlar əl çalacaq. Şükürdüm çeşmi gir yanım ey. Birazdan. Hanım tapıldı, ananızı tapdı. Bir aydır itkin düşən xanım tapıldı. O günlər sonra övladlarıyla üz-üzə gələcək. Haradan tapdım, necə tapdım, hamısını danışacam ama... Üç övladını atan ana bugünə qədər haradaydı? Xeyr, xanım, xeyr. Üç uşaq var ortada, gələcəksən bura və salam. Uşaqlarını atacaqlar, öz həyatlarını yaşayacaqlar. Sonra da heç xeyr, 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 xeyr. Birazdan. Uşağını həyat yoldaşını atasını anasını bütün əzizlərini bir aydan çoxdur ki atıb gedən xanım idi bu xanım sən burada mənim yanımda dayana bilərsən sən gördün ki onun heç tükü də tərpənmədi sən niyə bu hala düşdün Onun üzünü belə görmək istəmirsən. Əslində, indi o sənin üzünü görmək istəməməlidir. Görməsin, oturmasın. Məcbur eləmirəm. Hanım, bəsənə nə vardır elə? Gerçəklər necə ortaya çıxsın o zaman? Çünki özüm istəyirəm.
Mən tək yaşamaq istəyirəm. Dünyaya gətirirdin. Niyə övladlar? Xanım, sənin 3 evladın, bala. Gəl otur burada, gəl. Sənin 3 evladın. 3 evladı kimdən dünyaya gətirdin dediyimiz atası. Digər tərəfdən anan ki, həqiqətən pərişandır və üstə gəl atan. Bunları da kənara çıxsam, yəqin ki, qohumlu, əqrabalı tovuzdur. Nəsilli, köklü bir adamsınız. Anan gil deyir ki, hər kəs bütün tovuz gəlir, zəng edir. Və necə yanı hər kəsdən imtina edirəm? Nə deməkdir xanım bu? Sən təksənmi, sən yəsizsənmi, sən kimsəsizsənmi? Hər kəsdən bunu küsürən bir səbəb var. Səbəbə gəlib çıxacaq, hələ mən bir də... Fatimə xanım, mən xahiş edirəm, biz hadisələrin heç birini qabaqlamayaq. Yəni, bir şeyə görə bağışlaya bilmirəm ki, xanım özümdür. 3 evladından imtina eləmsən. Yerdə qalan hər kəsdən küsməyi bir başa düşürəm. İnsansan. Ola bilər ki, Fatimə xanım, mən çox xahiş edirəm. İnsan ya başa düşür, ya düşmür. Buna görə düşürəm, buna... Mən düşmürəm xanımı başa. Yox, mən başa düşürəm. Düşürsüz düşür. Ki, insandır. Bəlkə nədənsə bu qədər... Yox. Bəzən insanı o qədər həyatdan ilgəndirirlər ki, hər keç belə çox arxaya baxmaq. Tamam, səbəb əgər niyə gəldi qaçmağa, bu sualı verib cavabını alarıq. Amma bu dəqiqə mənim qarşımda oturan qız sanki heç kimsəsi yoxmuş kimi hamıda, xanım sənin uşaqların haradasa 2 həftədən çoxdur buradadılar. Dünya şirini uşaqlardılar, dünya şirini. Yəni, mən onunla, o məni görəndə hər dəfə qaçır, bağrına basır. Belə bir şirin uşaqlardan, xanım, necə imtina edəcəksən? Bugünün sabahı da var. Bugün gəncsən, bugün əli, qolu, bilərziklisən, qırqızıllısan, gözləri sürməlisən. Sabah? Hə, xanım? Sədin deyəcək, niyə övladından imtina eləyib? Əvvəla, yaxşı, gəlin belə danışaq. Övladdan imtina eləmək qeyri mümkün. Qaçmaqdan başlayaq, çünki adam bir ay... Birinci xanımın fotolarını istəyirəm. Çünki bu, bax, bu fotoları mən 1-2 həftəyə yaxındır ki, yayımlayıram və... Səsini batır. Yaxşı eləyirəm. Hə? Düzdür xanım, burada razıyam. Niyə? Çünki mən səni axtaranda onsuz da üzünü hamıya göstərmişdik. Üzün onsuz da görünüb. Ona görə də həqiqətən də çıxara bilərsən. Çünki səni hamı tanıyır. Duyuram. Heç kimi gizlətmirəm. Sən maskanı çıxar, biz səninlə rahatlanırız. Xanım, çıxar maskanı, rahatlanırız. Heç kimi başa çıxar. Mən talıb. Salıb olsun da onun fotolarını bütün aləm görüb, bu heç nəyə dəyişməyəcək. Özə sənə deyim ki, qorxacaq adam da deyil. Yəni, o qədər yaxşı eləyirəm deyir ki, onu çıxara da bilər. Heç kimdən nə gizlisi, nə saxlısı bu. Adam rahatca oturub, yaxşı eləyirəm deyəcək dərəcədə. Aha, qabağa getmiş bir adamdır. Siz dediniz ki, məni maskı ilə çıx, mən axıra qədər çıxıram maskı ilə. Tamam da, bu sənin öz istəyindir, mən sənə qarışa bilmərəm. Kim də mənə deyir, yaxır, cəhənnəmə yasın, mən bu yam. İstəmirəm sənə yaşamaq. Özüm istəyirəm, özüm işində işləmək. Uşaqlarını, analar var ki, əlil uşaqlarını, əlil uşaqlarını, qızım. İncimə, əlil uşaqlarını, həyatını, gündüzünü, gecəsini ona sərf eləyir. Qucağında saxlayır, əlilləri. 3 dənə uşağım, 3-ü də qəşək-qəşək. Yəni, bilirsinizmi, mən... Haqqın yoxdur onlar atmağa. Eşitdiklərim qarşısında həqiqətən də dəhşət içindəyəm. Mən Talıbın kinini anlayıram da, amma... Amma... 3 uşaqdan imtina rahat edirəm deyən qadına... Yəni, heç bir halda və heç bir vəcdə haqq qazandıra bilməyəcək. Xanım, sənə quzu kəsin, birinə demirsən, ikisinə demirsən, sən üçündən də, sən evladından nətər imtina eləyə bilirsən ki? Mən təhcə uşaqlarıma görə, mən hamıdan imtina eləyirəm. Ay, Şəhidə xanım, gəl, mən dözmürəm, gəl bura, gəl. Gəlin bura, mən dözmürəm, mən dedim mərkəzdə özüm oturacam, əyləşin.
Əyləşin. Əyləşin və Talıbın vəkili ilə üzbəüzsən bu dəqiqə. Adam deyir ki, rahatça, Şəfiqə xanım, rahatça, yəni bizim heç ondan xahiş eləməyimizə ki, biz məhkəmiyə vermək istəyirik, Şəfiqə xanım uşaqların hüquqlarını almaq istəyirik. Bunlara ehtiyac yoxdur. Adam gəldi, deyir ki, üç uşağımdan da, atamdan da, anamdan da, həyat yoldaşımdan da nə verirsiniz, verin, imza atım, imtina edim, çıxım gedim. Şəfiqə xanım, gör. Niyə? Sərbəst yaşamaq bu qədər gözəldir. Bəli, mənim üçün gözəldir. Harada gizlənmişdin? Sənə qalmayıb. Xanım, səbəbin denə. Sənə qalmayıb. Yaxşı. Bir dəqiqə xahiş eləyirəm. Sənin atan mənə zəng eləmişdi. Atan dedi ki, deməli, əri mənim qızımı öldürüb. Və mən bütün polis orqanlarına müraciət eləmişəm. Onsuz da polis orqanları sənin atın sözü ilə həll eləmir hər şeyi. Özü axtarır, baxır, nədir, nədir. Gedib gizlənirsən, din ayaqda səbəs yaşamaq istəyirəm də, niyə demirsən ki? Mən heç ədə gizləməmişəm. Və harada idin, səni millət tam saxtarır, və harada idin ki? Mən işdi, yaxşı eləmişdi. Sən bu yana bax, sən burada gəlməmişsən ki, onun üstünə qışqırasan, bunun üstünə qışqırasan. Mən heç kim istə qışqırmam. Bir gözəl iş görmüşsən ki, hələ ərvə də deyirsən, doğmuşsan, atmışsan deyə ərin baxır onlara. Nə istəyirsən? Sən anasan. Bəli. Sən ana adına layiqsən. Bəli. Hanı uşaqlarım? Hanı yanındakı uşaqlarım? Xanım necə gecə gündüz sən necə yiyirsən, içirsən, gəzirsən? Sənin uşaqların gəlib bizə qısılır, bizə ağlayır. Niyə? Niyə qızım? Niyə bu hərəkətləri eləyirsən? Xanım, evdən niyə qaçdın? Bax, bu sualın cavabını versən, bəlkə biz gələcəyik, niyə bu nəticəyə çıxmışıq, görəcəyik. Mən inanıram ki, indi yaşlı nənə babalar ekran önündə oturub təzikləri qalxıb. Valla, adamlar belə şey görməyiblər axı, qız çıxsın desin ki, hamıdan, nəsin, kök, uşaq, qohum, əqraba, imtinayı, mən tək yaşayıram, tək, tək, tək. Niyə? Bir məsələ var ki, öyrənək, öyrənək, niyə qaçdın da? Bax, evdən niyə qaçdın? Bəlkə də sən düzsən, biz səhv başa düşürük. Aç düzünü danış. Səbəbli danış, bəlkə həqiqətən onda Şəfqə xan da deyəcək ki, hə, mən sənin yanındayım. Mən heç deməyəcəm heç nə. Mən yaxşılıq deməyəcəm. Ona görə ki, o uşaqlar nə vaxtdan anasız qalıblar. Nə deyəcəm ki, mən? Ondan mən də sizə razıyam. Bax, mənim ay millətim, ay xalqım. Deyirsiniz, Şəfiqə qadınların düşmənidir. Şəfiqə qadınların əlindən uşaqları alır. Beləsini əlindən almaq lazımdır. Heç lazım da deyir, belə sözü gətirir. Özü verir də. İstəmirəm mən uşağı. Niyə əziyyət çəkirik ki? İmtina edir. Bunun yaşadığı bu yer, bunun gəzdiyi bu torpaq, bunun içdiyi bu su. Sən Azərbaycanlı olmaq adına layiqsən. Niyə fikirləşmirsən? Bəlkə səni kimsə yoldan çıxardır. Xeyr, mənim yanımda heç kim... Bəlkə sən başa düşmürsən ki, sənin ərə getməli qızın var. Məni heç kim, yanımda heç kim yoxdur. Səndən böyük sənin ərə getməli qızın var, boyu səndən bərabərdir. Ayıb deyil, utanmırsan. Ərin səni döyürdü. Bəli. Səni döymək olar. Niyə döymək? Sən adam döyənsən. Xeyr, səni döymək olar. Xeyr, xeyr, mən adam... Buradan şey 20 dənə söz dedim mən burada oturanla. Döymək olar sən. Salıb, gedən günü bu qızın başında sazı sındırmısan? Bəli. Niyə? Çünki telefonla danışdığını... Yaxşı eləmişdim. Olmazı bilmirsənmi ki? Şiddət telefonu... olmaz, hələ-hələ saz, dəydi başına, getdi, qayıtmadı. Olar bir şəhərinə söz verir. Gərginlik, kin... Nifrət. Valideynlərin gəlib. Elmirə gözləyirdim. Mən onlarla getməyəcəm, mən onlarla getməyəcəm. Anam sənin düşmənindir. Elvira anasından, anası və babası isə ondan imtina etdilər. Sağ ol. Sən oraya zət deyil. Amma o uşaq deyil. Yox, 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 o uşaq deyil. Bağışmaq. Atılar mənə. Atılar mənə. Olsun mu? Sizin adınızdır. Bəli, sizin namusunuz, sizin qeyrətdir, sizin adınızdır. Mənim üstümə atıb ara gedirsiniz. Qadın, sənə bu mu lazım idi? Mənim üstümə atıb getmək. Evi tərk eləyən 20 yaşlı qızın taleyi necə olacaq? Qayıdın qəbəliyə, insanlar əl çalacaq.
Birazdan. Efirdə gərgin anlar baş verdi və biz efiri dayandırmaq məcburiyyətində qaldıq. Talib, ya özünə idarə edəcəksən, öz hərəkətlərinə sahib çıxacaqsan, gəl otur, ya da ki keç mümumiyyətlə içəri. Ya mən anlayıram, dözə bilmir, bəli, Səfana, anlayıram. Mənə hər zaman sual verir Şəfiqə Nağıyeva. Deyir ki, indi barışdır görüm evdən. Gör bir dəfə deyirəm ki, bu qız ailəsi ilə barışsın. Yox demirəm, deməyəcəm də. Yenə deyirəm, mənim Azərbaycan kişisinə böyük hörmətim var. Demirəm, deməyəcəm də. Amma nə olursa olsun şiddətə də qarşıyam. Bayaqdan sual verirəm ki, necə oldu qaçdı, niyə qaçdı? Gördük də niyə qaçdı. O gün evdə saz sındıran, bugün az qaldı ki, bu qızın başında nə sındırsın və mən efirdən çıxma məcburiyyətində qaldım. Nə etməni, Şəfqə xan, belə yox axı. Dözə bilmir də. Belə yox axı. Deyir, yaxşı eləyirəm, danışıram, yaxşı eləyirəm, içirəm, yaxşı eləyirəm, filan şey eləyirəm. Hamısını deyir, yaxşı eləyirəm də. Gətirib. Düz söhbətdir. Düz deyirlər ki, qadını heç nə eləyib evdə saymırmış. Başqa qadınlar gəlir. Yanında idi. Mənə deyirəm, sizi mesaj yazıb deyirəm. Amma mesaj boş deyirdi, bunun adamlardı mesajı yazıb. Mən onun atası mənə zəng eləmişdi. Talib. Və salam sərdi. Aç maskanın üzündən. Qorxursan kəmatdan. Üzüvü görərlər. Niyə qorxuram? Utanırsan. Çünki iş yerim var, ona görə. İş yerim varsa aç, onsa səni tanıyırlar. İş yerim var, ona görə. Onsa adımı bilirlər. Çıxardı onu maskanı. Çıxardı mənim Şəfqə xanım. Çıxardı bilməzsən deməli, həqiqətən də qorxursan ki, sənə tanıyarlar. Xeyr. Sənə ayıb deyərlər. Xeyr, mənim burası iş yerim var ona görə. İş yeri olsun da iş yeri. Sən uşaqlarımı imtina eləyirsən, atırsan, ondan o yana başqa bir şey ola bilər həyatda. Xeyr. Xeyr. Hə, maskan mənim oxuşmamak gəlir. Elə yaxşı ki, götürmə, nə danışmazsan. Ağıl verin də göyə buna. Uşaqlar bilirsən nə günə düşər bundan bir yerdə. Xeyr, ona ata lazımdır, ana lazım deyil uşaqlar. Ah, Talib. Dediyim kimi, əgər qayıdacaqsansa qayıt gəl otur. Amma heç bir artıq hərəkət etmədən Talib. Gəlirsən mi? Gəl o zaman, gəl. Gəl, bəyim, gəl. Gəl, aral dursun mənə. Bir dəqiqə. Başqa bir şeyləri deməliyəm, əməkdaşlar məlumat verir. Efiri də diqqətlə izləyirik. Efirin gedişatında dəyişiklik baş verə bilər. Bir zəng gələ bilər və hər şey alt-üst ola bilər. Biz həmən o zəngi gözləyəcəyik. Özüm də səbirsizliklə gözləyəcəm. Görüm, gələcəkmi o zəng? Dediyi kimi sözü tutacaqlarmı? Xanımın danışacaqları var. Xanım könüllü surətdə indi deyir, efirdəcə imtina ərizəsini yazacam. Gətirin. Sonra gedərlər, hüquqi qiymət verərlər Şəfqə xanımdan. Gətirin dəftərini, vərəqini Şəfqə xanım desin, görək, həqiqətən də yazırmı, yoxsa bu dildədir sadəcə?
Gətirin, onu gətirənə qədər mən gələcəyim bölgələrin adını sadalamaq istəyirəm. Bizim ekspert, daha doğrusu dəyərli həkimlərlə həm də ekspertlər bölgə səfərlərimiz olacaq və mən bu bölgə səfərləri haqqında qısaca məlumat verim, gərginlik biraz səngisin. Günel Ümit bizim uşaq nevroloqumuzdur, bir qədər sonra burada olacaq və biz o zaman ətraflı məlumat verəcəyik. Leyla Bayramova bizim süd vəzi mütəxəssisimiz, onkoloq, mamoloqdur. Leyla Bayramova da 3 bölgədə bizimlə birlikdə olacaq. Əziz Quba, Əziz Zaqatala, Qəbələ, əgər sizin süd vəzinizdə, əziz xanımlar, xəstəliklər varsa və yaxud nədənsə şübhə edirsiniz və yaxud genetik sizdə süd vəzində törəmələr, xərçəng və s. kimi problemlər olub ailədə, o zaman narahat olmuruq və qorxmuruq, həkimə gəlirik. Həkim bizi müayinə edir, narahatlığa əsas varsa dərhal hərəkətə keçəcəyik, yoxdursa müalicələrimizi icra edəcəyik. 055-570-0150 nömrəsindən zəng edib Leyla Bayramovanın 22 iyun Quba Kariya Tib Mərkəzi, 29 iyun Zaqatala Lifestyle Hospital, 30 iyunda isə Qəbələ Sağlam Həyat Tib Mərkəzinə müraciət edə bilərsiniz. Leyla Zülfüqarova bugün bizimlə birlikdədir, amma 22 iyunda Qubada bizimlə birlikdə olacaq. 29 iyunda Zaqatalada, 30 iyunda Qəbələdə Leyla Zülfüqarova bizim lor cərrahımızdır və bilirsiniz ki, uşaqlarımızın burun-boğaz ətlərinin heç bir ağrısız, qan axmasız aradan qaldırılmasını təmin edir. Endoskop aparatı var, gətirir, problemləri özü sizə göstərir və ən son günlər təkrar xatırlatdığım söz var ki, yaşlı babaları, nənələri gördüm ki, gəldi, bir saniyə sonra artıq eşidirəm dedi. Eşitmə azlığı olan nənə babalarımızı da onun görüşünə dəvət edir. 22 iyunda Qubada, yenə də deyirəm olacaq 29 iyun Zaqatal, 30 iyun Qəbələ. Əlaqə nömrəmiz 050-984-84-84. Həkimlərin qəbulunda yüzlərlə pasiyent olduğu üçün elə ilk bax 1-2 gündür təqdim edirəm. Yazılın və gedin ki, sonra siz belə deyim də o basa-basda ürəyiniz sıxılmasın. Davam edirik. Bizim digər həkimimiz Sevinc Əhmədova və Nazlı Qasımovadır. Sevinc Əhmədova bizim gastroenteroloq, daha doğrusu endokrinoloqumuzdur və siz ona şəkərlə bağlı, siz ona zobla bağlı, siz ona yüksək təziklə bağlı, siz ona insulin dirənci, artıq çəki ilə bağlı rahatca müraciət edə bilərsiniz. Dünən eşitdiniz Narınç xanımın, Sona xanımın dediklərini. Qısa zamanda siz sürətli çəki itirə bilirsiniz, amma sağlam itirirsiniz bunu. 9 iyunda Lənkəranda olacaq Sevinc Əhmədova, 13 iyunda Ağcabədidə, 14 iyunda Gəncədə Sevinc Əhmədovanın qəbuluna 055-988-7740 nömrəsindən zəng edə və qəbula yazıla bilərsiniz. Yox, sizin probleminiz mədə bağırsaq, qaraciyər, öd kisəsi, mədəaltı vəzlə və yaxud hepatit virusları ilə bağlıdırsa, o zaman biz deyirik ki, bizim gastroenteroloq, hepatoloq Nazlı Qasımovaya, endoskopist Nazlı Qasımovaya müraciət edir və buradan Ağcabədiyə müraciət edirəm. Keçən dəfə 11 zond udumunu həyata keçirdi. Bu dəfə də bunu edəcək. Amma ondan öncə 9 iyunda Lənkərandadır, 13 iyun Ağcabədə, ondan sonra da 14 iyunda Gəncədə olacaq Nazlı Qasımova 055-297-33-31 nömrəsindən zəng edə bilərsiniz. Daha sonra bizimlə birlikdə Yeganə Əliyeva gələcək. Yeganə xanım bilirsiniz ki, sonsuzluqla mübarizə aparır və müxtəlif və yeni üsullarla mübarizə aparır. Bu yeniliklə siz də tanış olun. Qucağınız inşallah dolu olsun deyirik. Digər ginekoloji problemlərlə bağlı da ona yaxınlaşa bilərsiniz. 29 iyunda Zaqatalada olacaq, Lifestyle Hospitalda. 30 iyunda isə Qəbələ Sağlam Həyat Tibb Mərkəzində bizim Yeganə xanım Əliyeva cərrah mama ginekoloqumuz olaraq və bilirsiniz ki, ən riskli hamiləlikləri də sona qədər aparır bizim doktorumuz. Daha sonra bizimlə birlikdə Röya Musayeva gələcək, iflic, uşaq serebral iflici, skalyoz, asixandroz, kifoz kimi problemlər varsa Röya Musayevaya müraciət edə bilərsiniz. 8 iyunda Gəncədə olacaq, 22 iyunda Qubada olacaq, 30 iyunda Qəbələdə olacaq və hər kəs dəvətlidir bu səfərə. Gəlin və onun müayinələrindən yararlanın deyirəm. Xüsusən də yenə deyirəm iflic, uşaq serebral iflici, skalyoz, asixandroz, kifoz. Və bizimlə bir də birlikdə olacaq iki həkimimiz. Bəhruz Ağayev 22 iyunda Qubada Kariya Tibb Mərkəzində. Əziz Şimal, sizə səslənirəm. Uroloji, androloji problemləriniz varsa mütləq Bəhruz Ağayevə müraciət edə bilərsiniz.
Və uşaqlarda əgər cinsi orqanlarda normal yetişmə yoxdursa yenə də və təbii ki prostat vəzi CD kanalı əziz bəylər müraciət edin. Daha sonra bizimlə birlikdə gələcək Sənan Xankişi 1 iyunda Gəncədə olacaq və bir neçə gün qalıb artıq və biz ağız üçənə cərrahiyyəsi ilə bağlı kimin nə problemi varsa yenə deyirəm implant həkimidir, protezdir, digər tərəfdən çətin çəkilən dişlərin çəkilməsidir. Bütün bunlarla bağlı siz Sənan Xankişiyevə müraciət edə bilərsiniz. 055-210-01-43-dən zəng edərək Sənan Xankişiyevin gəlməsinə çox az qaldı. Vaxt azdır, odur ki, elə indicə alo deyin və çənə əməliyyatlarının da icrasını mükəmməl şəkildə həyata keçirir deyə doktorumuzun qəbuluna yazılın. Qayıdırıq yenə bu gərginliyə. Sən ki, uşaqlarım məni axtarıram. Xanım, mən sənə sual verdim bayaq. İndi də, təbii ki, biz təklikdə danışmışıq. İndi də hər kəsin gözü önündə bu sualı vermək istəyirəm. Uşaqlarını görmək istəyirsən mi? Göstərməyəcəm. Bircə dəqiqə. Burada belə şüvarə sənin göstərməmək hüququn yoxdur. Mən hələ soruşuram ondan. Mənə yuxarıda buna cavab verib. Amma mən istəyirəm ki, tamaşaçıların gözü önündə cavab versin. Xanım, bax bir də deyirəm, uşaqlarını görmək istəyirsən mi, görüşmək istəyirsən mi? Yox cavabını verib mənə yuxarıda. Yuxarıda yox dedi, mən də çaşıb qaldım, mən ona görə dilim söz tutmur. Xanım, quş bir dəqiqə üzr istəyirəm. Mənim balkonuma quşlar gəlir, mən onlara yem tökürəm. Bir quş gəlir, yanır orada, o yemi yemir, gözləyir, nəsə siqnal verir, bilmirəm mən, o bizlər də gəlir. Ondan sonra başlayırlar yeməyə. Sən necə insansan? Sən necə anasan? Sən gör nə vaxt uşaqları vaxtıb getmirsən. Onların üzünə belə baxmaq istəmirsən. Sənin uşaqların məni qucaqlayıb ağlayır. Lalə xanımı qucaqlayıb ağlayır. Demişəm, Şəfiqə xanım, hamısını demişəm ona. Hamısını. O sualı da vermişəm. Demişəm, bir ana uşağını iki halda görməyə bilər. Ya utanar uşağın üzünə baxmağa, deyib ki, yox, utanmıram. O heç kimdən utanmır, o xalqdan da utanmır, millətdən də utanmır. O sakit yaşamaq istəyir. Yaxşı xanım, sakit yox öz həyatı. Sualıma cavab istəyirəm, yaxşı mı? Bir də təkrar edirəm, üçüncü dəfə, üç uşağım var. Bir ay qabaq atıb çıxıb qoyub getdiyin. Uşaqlarını görmək istəyirsən mi? Sual işarəsi, hələ fikirləşir. Güya ki, bu ana deyə, bu fikirləşir. Ana demədə, mən bir söz deyim, ondan cavab almışam onsuz da yuxarıda. Bu cavab xeyir idi, amma indi susur, bəlkə də düşünür. Amma xanıma demək istəyirəm ki, xanım, uşaqların səni görmək istəyir. Yoldaş neyini bax ona? Bəzən olur. Abala, heç kimə iş deləməyib ona. Bu insan hər şeyi atıb gedib ayrı yaşamaq. Əgər sən bu uşaqları həqiqətən də imtina edib bugün sonuncu dəfə görəcəksənsə, səni bilmirəm, mən bu uşaqlara o hüququ tanıyacam. Böyük qızı gəlsin. Çünki ana ilə sonuncu görüşdürsə, qoy olsun. Ana, sən aşk üzləri danışda. Mən çünki Xədicəyə söz vermişdim. Başımı niyə tərpədirsən? Aşk düzlərini danış. Nə edinsin danışacaq? Düzün danışırdı. Düzlər var ki, hansı ki onu bunlara bağda eləyir. Adəm qaçıb gedib öz həyatını yaşayır, nə düz danışırdı? Onun nə həyatı var? Vidfasonunu görmürsün ki. Nə olub onun vidfasonuna, nə olub ki? Onun nə həyatı var? Sən özü qeyib operasiya elətdir, varıqladırsan, bu özün quş kimi saxlayıb. Nə istəyirsən bundan? Özünlə məşğul olur, özünə fikri verir. Uşağı neynir bu? Xədicə gəlir. Xədicə gəlir. Gördüyünüz Xədicədir. Gəl qızım, gəl. Çünki mən o qıza söz vermişdim ki, səni ananla görüşdürəcəm. O əslində demişdi, mən istəmirəm. Mənim ona deyəcəyim başqa sözlər var. Mən də dedim, eybi yox. İstəyərsən, istəyərsən. Qızım, səni gözləyirəm. Hər ikisi də maskadadır. Siz üzlərini görə bilmirsiniz. Amma ikisinin də üzünü görən biri kimi deyim ki,
üz olarak, görünüş olarak eynen anasıdır. Oxşuyur, elə buradan da görünür. Eynen, yani burnundan düşmüş bir şey. Hanımdır görüş eynen. Kızından. Ay, niye deyilsin Fatma Hanım? Ay, anadır da dursun görüşsün. Ana değil, değil ana. Öyle deyil, deyil, ana diye. Tamam, kızım. Sən mənə bu dəqiqə anandan daha dəyərlisən, amma əlini ver. Biz bir iki addım da qaba gedək. O çıxmayacağımızda, yerində oturalım. Ay xanım, dur ayağa. Ay, yenə deyirəm, sən mənə daha dəyərlisən, bir iki addım da qaba gedək. Xanım, dur ayağa, dur görüş balanla. Atma xanım. Ay, görmürsən nəcər insandır. Mən heç bu onunla görüşmək istəmirəm. Mən heç onu anam kimi heç istəmirəm. Mən ümumiyyətlə bu anları yaşamaq istəmirəm. Yəni mən o dərəcədə pəşmürdəyəm. Dur əlinə düş, ayağına düş, bir ay düzünü görmürsən. Onun kimi mənim anam yoxdur. O birinci atıb gedəndə bizi anamız elə yoxdur. Çünki onu biz analıqdan silmişik. Tamam da bak. Bir şey danışaq səndən. Sən düzdür. Mənə dedin ki, mən hamısından imtina edirəm. Dedin, başa düşürəm. Amma mən də sənə deyirəm, əgər imtina edirsənsə, imtina edirsənsə, bu uşaqların bugün səni son görüşüdür. Mən nəyə görə uşaqları o hüquqlarından imtina edim? Və mən düşünürəm ki, bugün Talıbın yerinə sən ağlamalıydın, xanım. Laf tutalım ki, başına oyunlar gəldi. Laf tutalım ki, səni döydü, didərgin saldı. Amma yenə də Talıb laf pisin pisidir. Pisin yanında üç uşaq mı qoyub gedərlər? Hə, xanım, başda saz sındıran adamın yanında üç uşaq qoyub gedərlərmi? Gedərlərmi? Yanan qazan, cəhənnəm qazanı, cəhənnəm odu, üç körpəni əlinlə götürüb onun içinə atarlarmı, xanım? O hiç söz sözlərinizə qulaq atmır, mənasız bir şeydir danışıqlarınız. O qadın var, ay qız, mən adın xanım deyək, nə tər xanım qoyublar səni. Vaxt olacaq, o uşaqlar, möhtac olacaq səni o uşaqlara. Dizin dizin sürünəcəksən, ey uşaqların ayağını. O gündə heç də uzaqda deyil. Mən digər uşaqların da studiyaya gəlişini təmin edəcəm. Ay, dedə. Digər iki uşağın da bir oğlan, bir qız qalır. Onu da... Yox, xanım elə bilir ki, xanım yox, bu qadın. Qadın, qadın. Xanım adı yaraşmır buna. Bu qadın elə bilir ki, Lalə xanım, bəli. Bu demək, birincisi biz verib bunu atanın himayəsində saxlamaq yox, valideyn hüququndan məhrum eləyəcək, analıq hüququndan. Amma məmuniyyətlə gedir ona. Hə, bu bir. İkincisi də o canım qutarmayacaq hələ məndən. Hələ səbəbi açılmayan, demək istəmədiyim bəzi şeylər var. Sağ ol, sağ ol. Səni cəzalandıracaq. Mən yox, səni o uşaqlar cəzalandıracaq. Ömür boyun cəzasını çəkəcəksən. Eybi yox. Necə, harda, nə cür? Tapıldı, danışacaq, danışacaq. Uşaqlar digərləri də gələcək. Burada nə yaşanacaq bilmirəm. Bilmirəm. Ümid edirəm ki, ən azı bir uşağını bağrına basacaq. Ən azı bir uşağını. Valla, yadlar var o uşaqları. Məsələn, yenə deyirəm, Şəfqə xanım olsun, mən olum. Çünki biz hər gün buradayıq. Yəni, bağrımız, uşaq özü qaçır. Qabağımızda. Acıdır, sevgi acıdır. Uşaq özü istəyir ki, sən onu qucaqlayasın. Bu mövzuya qayıdacaq sadəcə Kamil Cəfərov təcili əməliyyata qayıtmalıdır. Onu gözləyən pasiyentləri var. Ona görə mən onu bura dəvət edirəm. Xoş gəldin, doktor, xoş gəldin. Əslində, çox belə deyim də, təzyiqin yüksək olduğu bir vaxtda mən sizi bura dəvət etdim, amma nəzərə alsaq ki, əməliyyatlarınız gözləyir, getməlidir. Həkimin həmişə deyirəm, səhərdən axşama qədər əməliyyatları olur. Sadəcə efir vaxtı biz onu bir təhər uğurluyuruq ki, gəl nəticələri bizə göstər, doktor, sonra çıx, get. Və iki nəfərə, mən Ülkəri və Natiqi bura dəvət edirəm. Natiq gözlə deyəndə gəl, amma Ülkər indi gəlsin. Mən bir mesaj ötürüm.
götürüm buradan bəylərə, xoş gəldiniz. Bəylərə mesaj ötürəcəm ki, sadəcə xanımlar deyil, onları narahat edən burunları estetik əməliyyat elətdirənlər. Bəylər də bunu elətdirə bilər və necə dəyişim baş verir, indi görəcəksiniz. Kamil Cəfərov yenə bir adamı tamam dəyişib. Tamam, 180 dərəcə dəyişib. Mən istəyirəm birinci Ülkərdən başlayaq, biraz intizarda saxlayaq, Natiqin dəyişimi necə olub deyə. Çünki burun əməliyyatı istəyənlər Kamil Cəfərovun bura gəlişini səbirsizliklə gözləyirlər. Ülkərin müayinələrindən, Ülkər İskəndərovanın müayinələrindən görüntüləri görürük. Mənə mikrofon verin və mən istəyirəm Ülkər haqqında doktor məlumat verəsiniz. Ülkəri müayinə etdiniz və nə edəcəyi Ülkərlə bağlı? Əslində, görüntü cəhətdən Ülkərin burnu normal burundur. Yəqin ki, daxildə problem çoxdur. Əslində, diqqətlə baxsanız, Ülkərin burnu normal deyil. Ülkərin burnu diqqətlə baxın, yəni çox uzun və sallaq və dayağı olmayan bir burundur, görürsünüz. Tam rahat. İçində kəskin iki tərəfli hesabraz əyriliyimiz var. Yəni, nəfəs almaq, onu biz düzəldən ki, burun tam çökəcək yaşayana. Bir də donqarığı görürsünüz, tam. Yəni, çökən kimi donqarıq artacaq, həddini artıq və ağzına çatacaq burnu. Yəni, dayaqsız bir burundur. Biz buna dayaq qoyacaq buruna. Əlbəttə ki, dayaq qoyacaq, yəni ömrəyə bir dayaq olacaq. Yaşlaşanda burun uzanmayacaq o qədər. Ən çox nə narahat edirdi sən, Ülkər? Bədən nətlər, nəfəs almaq problemdir. Amma bilirsiniz də, Kamil doktor əməliyyat edəndə çəpər əyriliklərini də əməliyyat edir. Və yaxud burun əti, balıq qulaq varsa əlavə, Lor Leyla Zülfüqarova da daxil olur, əməliyyatları edir. Sonra Kamil doktor plastik estetik tərəfini edir. Hər halda nəticələri görmüşsən, heç bir qorxun yoxdur. Amma burada burun yoxdur, doktor, nə qalacaq sonra bilmirəm. Bir az da siz götürsəz, orada nə qalacaq, onu bilmirəm. Tamamlanıb qəşəyin bir burunu olacaq. Tamamlanıb qəşəyin, yaxşı, onu da mən gözləyirəm, o qəşəyin burunu burada gözləyirəm. Amma indi qəşəyin bir burunu sizə təqdim edəcəm. Əslində özüm də görməmişəm. Əslində özüm də görməmişəm. Özünüz də, neçə vaxtı gedib və görməmişsiniz. Həkimin özünə də öz əl işini bugün təqdim edəcək. Amma bundan öncə xahiş edirəm, əməliyyat və Natiqin əvvəlki vəziyyəti. Həkim həmsəki kimi bütün komandası ilə, güləriz personalı ilə əməliyyat otağına daxil olur. Natiqdə nə idi doktor problemlər, nələr əməliyyat etdi? Natiqdə qalın dəridir. Buruna diqqətlə baxanda fikirləşirsiniz ki, normal şəkildə burun düzdürüb, amma burunu düzəldən kimi burun əyilir, tam əyilir. Yəni, qırdaq səsi tam əyridir. Yəni, biz onu əslində videodan göstərə bilmirik burada, yəni cərrahi bir əməliyyatı deyə, o sistem baxımda, yəni biraz etik nöqtəyə nəzər düzgün gəlməz. Amma onu tam düz xəttə gətirmişik və dəlikləri yekə olduğuna görə biz də kiçidmişik. Niyə görə? Burnu düzəldən kimi burun dəlikləri çox yekə görsəndir. Yəni, biz ona deyirik, içə girir də burnunun içində, ona görə mütləq şəkildə onu kiçildirik. Ki, tam qəşəng və normal olsun. İndi ağca qanat girəcək, mi çəkilməyəcək, o dərəcədə balacalaşıb da. Və bu bizim əməliyyatdan olan görüntülərimizdir. Və mən istəyirəm bir dənə onun o köhnə vəziyyətini görək və sonra Natiqi yeni burunla bura dəvət edək. Həqiqətən də insanın öz güvəni artır. O gün dedim, bir qızımızı təqdim etdim, necə dəyişmişdir. TikToka qızın əlindən girə bilmirəm. Anca özünü çəkir, sağdan, soldan. Niyə? Çünki öz güvən qayıdıb. İllərlə həsrətində olurlar. Biz buradan... TikToka çıxın onda. Saxla, saxla. Burnunu düzəldib TikToka çıxın onda. Şəfqə xam, siz alın, üzürlü sayın arxı siz. Eybi yoxdur. Biz, bax bu, görürsünüz də burunu hər tərəfdən və saxlayaq artıq, saxlayaq. Bu, çünki köhnə burnumuzdur, saxlayaq. Və bundan sonra bəylər də rahatlıqla 050-704-0404-ə zəng edib, mən əməliyyat olmaq istəyirəm deyə bilər. Amma keçən dəfə, dostlar, saxlayaq. Keçən dəfə demişdim, yenə də deyirəm ki, bu günlərdən müraciət edin. Çünki yay ayında Rusiyadan gələn pasiyentlər Kamil Cəfərovu zəbt ediblər. Bizə yer qalmayıb da. Ona görə Natiq, gəl, görsünlər. Və bundan sonra bəylər də Kamil Cəfərova rahatlıqla müraciət etsinlər. Bu burundan sonra nəticə necə oldu? Natiq daxil olsun. Bəylər çox gözəl olması lazımdır. Olsunlar da, Şəfqə xan, kompleks yaşayanlar. Qadınlar gözəl olur. Kompleks yaşayır amma. Bilirsinizmi, biz əyri burunun nə demək olduğunu bilmərik. Ona görə onların nə yaşadığını bilmirik. Natiq, qızlar səndən tez gəlmişdi. Nə oldu, ay Natiq? Oy, Allah Allah. Natiq, gəl görək. Natiq qaçdı. Kamil doktorun axı pasiyentləri podiuma çıxar kimi biz onları sıfırdan göstər. Niyə?
baş verir? Natkı yengeni hafta göstereceğim. O bir sürpriz. Tamam. Birini gözelleştirip koyduğunuz... dostlar, məlumat verin, nə baş verir? Yəqin bu da nəsə qırğın eləyəcək. Natkı yengeni hafta. Ama siz mənə dediniz burada. Tamam, tıxac problemi yaşanıb. Hələ çata bilmir. Gələn dəfə göstərəcəyik onu. İnşallah. Çünki mən onu sırf əməliyyatla göstərmək istəmirəm. Özünü burada göstərmək istəyirəm İnşallah. Mən. Tamam mı? Tamam. Sizi də çox yubatmayacağım, gözlətməyəcəm. Dərhal əməliyyata tamam. yola sala bilirəm. Gedin insanların burunlarını gözəlləşdirməyə davam edin. Adı burun deyə siz bütün üzü dəyişirsiniz. Təşəkkür edirəm. Sən də ona əmanətsən. Sənin də nəticəni inşallah burada göstərəcəyik. Yaxşı mı? Allahın izni ilə. Buyurun, nə deyəcəydiniz? Bəzən kişilər qorxur, yəni burun forması xanımların buruna oxşayacaq. Yəni elə çox müdaxilə olunmadan da, yəni burnun sadəcə əyri hissəsini, bir də qəlbin hissəsini götürüb, yəni burun formasını düzəltə bilirik də. Yəni mən içəridə çəpər əyriliyini elədiyimə görə ona görə deyirəm ki, yəni təşəkkür edirəm. Qıza oxşatmırıq, qıza oxşatmırıq. Biz daha minnətdarıq. Biz əməliyyatdan təxmini göstərdik, nəticəni göstərmədik. Çünki mən bu qədər görülmüş işi, bəli, qısa bir video ilə sizə təqdim edə bilmərəm. Gələn dəfə burada gözləyirəm Natiqin özünü. Təşəkkür edirəm doktor sizə. Minnətdarım. Digər uşağı. İkinci qızı. Nə bilim, Şəfqə xam, deyirəm, bəlkə də birdən bir analıq hissi. Heç tükü də başında bəlkə ayrı seçkilik var. Əslində, bu birinci gələn qızı həmişə onun tərəfini saxlayıb. Bunu sizə deyim. Həmişə onun tərəfini saxlayıb. Niyə bu... Niyə bu anlar yaşanır? Mən özü istirə bilmirəm. Nə yaxşı demirsiniz, bunda da psixoloji gərginlik var. Yox, Şəfqə xan, mən olanda deyirəm. Çünki qaçanların hamısına deyirsiniz, axı psixoloji gərginlik var. Olanda deyirəm, amma sizə deyim ki, ona da dəstək lazım olacaq. Xeyr, bunda psixoloji gərginlik zat yoxdur. Bu adam heç başı uşağını qəbul eləmir. İkinci uşağı gözləyirəm. Var, valla, onda da psixoloji gəlir. Onda qaçacaq psixoloji gəlir. Mən görürəm ki, onun həyatını yaşamaq istəyir. Onda heç bir səbəb yox, gəlsin. Bilməyən bir səbəb olub da. Heç bir səbəb olmayıb. Onu özü eləyib qararı. Bəlkə də açıb danışsa başa. Heç açılıb danışılmaq. Onda heç nə haqq qazandırmır övladlarını qoyub geçir üçün. Açılıb danışılmaq. Sən nə deyilə? Bura gələnlər deyilə müdafiə elə. Ay Şəfqə xanım, mən heç müdafiə eləmirəm. Deyirəm ki... Və nəyə bu qaçıb bu uşaqların qəbul eləmir? Amma Şəfqə xanım, o oğlum deyəcək ki, ay Şəfqə xanım, qışqırıb-qışqırmaq. Mən deyirəm ki, o övladının yavaş danışılmamış. Övladını qoyub getməyə haqq qazandırmıram. Ancaq onun belə daşa dönməyini səbəb olur. Xeyr, xeyr, qaçsa da belə. Çox insanlar burada oturub. Dostlar, mən xahiş edirəm, diqqətlər mənə yönəlsin. Studiyaya uşaq gələndə bu müzakirələr dayandırılsın, çünki artıq pərdənin arxasındadır. Qızım, gəl. Qızım, mən səni anandan daha çox istəyirəm. Amma bir-iki addım daha yaxına gələk. Ana olan bəndə bir aydır evdə yoxdur. Bir aydır üç uşağını qaçıb gedib, atıb çıxıb gedib. Bugün uşaqlar əlimdə dayanmışam ki, bax necə iki əlli məni sıxır. Baxın, baxın. Qızım, sənə bir də deyirəm, səni anandan qat-qat çox istəyirəm, qat-qat. Amma gəl biraz da yaxına gedək. Xanım dursa da mən qoymayacaq. Gəl qızım. Ona görə ki, o analıq hüququndan məhrum olunacaq və bu uşaqla... Xeyr, bir dəqiqə deyən, bir dəqiqə deyən.
Uşağın göz yaşlarını görürsən. Onun üçünə baxın. Gördün nə dedi? Mən uşaqlarımdan imtina eləyirəm. Ayşe, burada mən hamıya qarşı yanacağım və qoymayacağım. Vəssalam. Qoymayacağım. Bilir, analıq hüququndan rəhmət olunacaq o qadın. Olmayacaq. Vəssalam. Görüntü çox gözəldir. Görüntü gözəldir. Ana oturub arxada da ailəsi. Yəni, arxandayım. Amma reallıq nədir? Arxada qaldınız. Daha yoxsunuz. Reallıq budur. Buyurun. İndi gəlirəm sizə. Mən onu bir halda, yəni qəbul eləmədiyim, onda bir xarakter odur ki, övladlarından bir aydır xəbərsizdir. Niyə? Tamam. Yəni, niyə orasını mən bilmirəm. Ancaq bu qadını ona üç övlad verib, düzdürmü? Amma Talibin bugün sənət əsəri bu qadın da oturub burada. Talib ona hansız zulmlar verib. O atasının anasının sənət əsəridir, Talibin deyil. Ona, siz təsəvvür edin, o uşaqlar yaxınlaşdıqca, mən buradan ona baxırdım, əllər bir-birini belə sıxırdı, buradan damar çıxırdı, boğaz qızarmışdı, amma özünü sıxırdı ki, ayağa durmaz. Niyə? Qüruru var idi uşağı ilə görüşmək istəmirdi. Mən də bilmirəm ki, o, niyə onlardan, bax, onu açıb danışdı. Bax, doktor, indi onu açıb danışdı. Fatıma xanım, nə danışsa belə uşaqlar atmaqda haqqda. Biz dediyim kimi, mən bir neçə dəqiqə sonra uşaqları çıxaracam, ondan sonra rahat müzakirə edərsiniz. Qızım, nəsə demək istəyirsən, buyur. Hə, sən mi? Kim istəyir deysin, buyur. Mən demək istəyirəm ki, Fatıma xala, siz... Gəl yanıma, qızım, gəl bura. Siz anamı qorursunuz, amma anamı elə dilərini bilsəniz, indi heç qorumazsınız onu. Qızım, mən bir qadının çalışıram yanında. Tamam, sən balacasın. Düşmüş bir qadındır, düşmüş bir qadın. Sən balacasın, sən bu işlərlə məşğul olmaz, sən başqa. Baxın da, Fatma xanım evdən qaçanların yanında olmalı. Evdən qaçanların yanında deyiləm. Evdən qaçanların, evdən qaçandan səbəb var da. Şəxsi həyatını yaşayanların, uşağın atanların yanında olmalı. Mən deyirəm ki, müzakirələr dayanmır, uşaqları çıxartma məcburiyyətindəyim. Uşaqlar, varmı ürək sözünüz? Bax, ananız buradadır, bəlkə də qızım. Bir də heç vaxt görməyəcəksən, çünki sən də gəl. Çünki sizdən bugün imtina edir, çox üzgünəm, mənim bunu məcbur eləmə imkanım yoxdur, mən ona dəfələrlə etmə dedim. Biz qaçanda, birinci dəfə qaçanda bizim imtina etmişik. Yəni biz bu şeylərə görə ondan çoxdana imtina etmişik. Tamam da, ana... Lazım deyil belə, ana. Bu sözlər ona yetər. Əslində düzdür, ana yanınızda olmalıydı, amma anasız çox çətindir uşaqlar. Xeyr, belə anasız çox azlandı. Çox azlandı. Biz ona görə onlardan soruşa bilmərik. Son sözün, çünki yenə deyirəm, bəlkə də sonuncu görüşdür. İnsan demək də istəmir. Bəlkə də sonuncu görüşdür. Var mı qızım anana sözün? Xanım, evladın gedir, sənə son sözü. Artıq görməyəcəksən. Bəlkə sənin ona son sözün var. Xanım, bəlkə durasan. Xeyr, mən qoymayacaq. O dursa belə, o bizə söz desə belə, biz qulağımızı bağlayacaq, geri çəkiləcəyik. Biz artıq onu istəmirik, imtina eləmişik, o bizdən imtina eləmədən qabaq, biz ondan eləmişik. Çox sağ olun, balalar. Biz ondan çoxdana imtina eləmişik. O ki, belə hərəkətlər elədi, özünü o qədər bizə qarşı nifrəti yarandı. Biz ona... Bax, o sənin anandır və səni bu yaşa qədər də gətirib. Bax, görürsünüzmü, mən də ana tərəfdə durmam, amma illər əvvəl getməyib də bir ay qabaq gedib. Mən itiraz edirəm sizə, o nə deməkdir ki? Mən ana tərəfdə durmuram, siz elə əsas ana tərəfdə durursunuz. Xeyr, Şəfqə xanım. Xeyr, ana tərəfdə durursunuz. Xayş edirəm, Şəfqə xanım. Və bu uşaqlar heç onunla danışmaq da istəmir, o uşaqlardan imtina eləyib və salam qutarlıq ondan da. Olmayacaq o. Heç bir
durum, bu uşaqların yerini dəyişməyəcək, bu uşaqları dünyaya gətirən, ama nə vaxt soruşsalar xanım adında bir qadın dünyaya gətirib. Bunun yolu yoxdur, dəyişməyəcək. Analar dünyaya gətirir uşaqları atır. Elə lazımdır. Yox qızım, elə demə. Yaxşı ki bu dünyaya gəlməsən. Xanım, xanım, mən uşaqlarımı çıxarıram, var mı sözün? Sifariş verməmişlər. Yoxdur. Heç bir sözün. Mən bir şey demək istəyirəm. Bəli, Səfa xanım. Bəli. Mən partlayıram. O nə qədər də olsa, bir ay uşaqların görmür. O əyilməli idi, sürünməli idi o. Hələ öz hərəkətlərinə görə məcbur olmur ki, Səfa xanım. Mən ona nətər deyim ki, dur. Mən nətər, ay qız dur. Sürünməli idi o. Duracaq mı, durmur? Durmur. Bir anayla, yenə deyirəm, mən özüm bu durumda olmaqdan utanıram. Bir anayla bir iki balanın son görüşüdür. Çünki ana deyir ki, mən imtina edib gedirəm, qayıtmayacam, geri dönməyəcəm. Ayla xanım, mən təkcə onlardan imtina eləməmişim, mən hamı ilə imtina edirəm. Başa düşdüm də, hamıdan, bu lap pis. Bu lap pis. Mənə sadəcə maraqlıdır, sən həyatda niyə küstün? Sən niyə hamıdan imtina elədin? Mən xahiş eləm, həyatdan küsən. Qızıl, mızıl, bəzənib, düzənib, gəlib burada oturur. Mən sənə bilirsən, həyatdan küsən. Mən sənə bilirsən nə demək istəyirəm. Mənə qulaq az xanım. Mən sənə demək istəyirəm ki, sən kasıb və kimsəsiz deyilsən. Sən çox zənginsən, sadəcə görmürsən. Sənin bu boyda evlatların var. Çox varlısan, sən. Çox zənginsən sən. Başa düşürsən. Niyə imtina edirsən o zaman? Mən təkcə olaraq imtina eləmirəm. Hamıdan imtina eləyirəm. Əşəbi kimlə imtina eləyir eləsin özü bilər. Tamam, bir dəqiqəlik mən sizi çıxaracaqdım, amma bir dəqiqəlik atanın yanına keçin, çünki qardaş qalıb, o da gəlsin, vidalaşsın anası. Amma bu nəsə demək istəyirdi, qoyun nəsə. Hə, de görüm, ay baba, nə deyirsən? Mən demək istəyirəm ki, burdan sən hələ utanmırsan bir elədiklərinə, evdəki bizim telefonu mən götürüb qardaşın anası... Qızım, qızım, sən keç, sən keç, sən keç, bunlar sənin sözün deyil. Keç, əyləş. Bunlar sənin sözündür. Nə demək istəyirsiniz? Göy öyrədiblər uşağı. Uşaq evdə gördüklərin bunlar önündə. Bunlar onu, mən istəmirəm bir uşaq evdə. Yox, yox, Şəhidə xanım, yox, yox. Ümumiyyətlə, həyatı... Tamam, talım. Tamam. Ümumiyyətlə, həyatı... Mən çox xahiş edirəm, bir sakitliyə. Oğlanı da çağırın və salam, bitir. Bu məsələ bitir. Yanıb külü qalacaq, bilmirəm nə olacaq, olanı xatirədir. Niyə yanır bu ocaq, yanıb külü qalacaq, bilmirəm nə olacaq, olanı xatirədir. Niyə çıxdı o yana?
açır yarpanları Solanı hatireli Kar yağır narın narın Üzücülür dağların O yaşır yarpanlara Solanı hatireli Acı, çok təsirli həyat hekayəsi. Var. O gün bir şey qabama çıxıb. Çox da. Ananı evlatda... Thank you.
zəhmət olmasa yaxınlaşın, yardım edək, havaya çıxaraq, bu dəqiqə onun sağlamlığı daha önəmlidir. Çıxaraq sonra Fatimə xanım yardım edə bilərsiniz. Bir ailə dramıdır. Bu bir ailə faciəsidir. 17 il bir evdə yaşa, deyə, gülə, 3 uşaq dünyaya gətir və bugün 3 uşağımla vidalaşmağa gəlmişəm de. Bu bir ailə faciəsidir. Amma o göz yaşlarının altında nəysə var. Var nəysə. Var, var, var. Var. O geri qayıtsın. Bəli. Gözləri artıq geyirdir. Həyatda elə şeylər var ki, onu göz yaşları ilə də silmək mümkün deyil. Amma Şəfiqə xanım, bəli, mütləq... O gün bir dənə şey çıxıb qabağımı, onu deyib qadan alır. Deyil. Ananı evlatlar qocalar evin atıb. İndi ana qızdırma birə xəstələnib, jurnalist ona sual verir. Nə istəyirsən? Deyir, efir göstərir, deyir, göstərir. Deyir, bu gecə oğlumu yuxu görmüşəm. Oğlum qızdırma inandı. Ananı atıb... Ana balanı fikirləşir. Ana balanı həmşə fikirləşməlidir. Bunun kimdisi mən görməmişəm. Baxın, görüntüsün görürsünüz. Bənizi həqiqətən də ağarmış və burada ürəyi döyünən bir xanım var orada. Ürək burada döyünür. Bu qadın çox güman ki, hansısa bir tora düşübdür. Geri dönsün, mən ondan tamam başqa cür danışacaq. Ola bilər. Və mən sizə bir söz deyim. Biz bölgələr gəzirik. Bu qadın və bizi indi izləyən insanlar anlamalıdırlar ki, onlara həyatın ən böyük lütfü, onlara Allahın ən böyük jesti, onlara sağlam evlat verməsindədir. Evlatların sağlamdırsa, sən xoşbəxtsən. Qalan bütün dərtlər çözüləndir. Bütün dərtlər. Allah bircə insana evlat dərdi verməsin. Bu zaman nə istəyirik biz? Yaxşı ki, bu uşaqları mən çıxartdım bir saniyə öncə oradan. Görmədilər ananın bu vəziyyətini. Biz əbəs yerə heç bir mövzuya toxunmuruq. Bəli, bölgələrə gedərkən görürük. Məni ən çox da üzən Güney Ümidin qəbulunda gördüklərim olur. Güney xanım, xoş gəlmişsiniz. Siz məni daha yaxşı dərindən və bəlkə də artıq, çünki o uşaqlarla işləyən sizsiniz. Yenə əlində 3 torba. Və içi dolu dərman yardım etmək üçün gəlib Güney Ümid. Biz Güney Ümidə bilirsiniz ki, aksiyamız çərçivəsində xeyrxahlıq aksiyasıydı bu Ramazan ərəfəsində. 10 uşaq vermişdik və Güney xanım zaman-zaman bu uşaqlar haqqında bizə ətraflı məlumat verir. Bugün 2 yaşlı xanlar, ay xanlar, gəl görüm. Xanlar Kazımlı, 5 yaşlı Elnar Bağırıb, Elnar sən də gəl və 13 yaşlı Osman Lalayev artıq müayinə olunublar Güney Ümid tərəfindən və onlara cavab deyiləcək. Xoş gəlmişsiniz. Güney xanım, bir-bir keçəkmi? Məsələn, xanlar balacadır, nə qədər yol böyüyün olsa da, burada biz birinci, xanlar, niyə belə qaşqabaqlı mənə baxırsan? Valla biz sənə kömək eləmək istəyirik, məqsədimiz xoşdur. Baxdınız, nə oldu Güney xanım? Bax, nə müayinə, nə diagnoz qoydunuz? Xanlar balamız nə oturmur, nə danışmır, nə gəzmir və bu vaxta kimi aldığı müalicələrdən gözündə də çəplik yaranıb, heç bir effekti olmayıb. Biz müayinə etdik, metabolik tarama etdik və aşkar elədik ki, bu uşaqda fenilalanin miqdarı normadan yüksəkdir, yəni metabolik pozğunluğu var və bu halda biz əgər həmin o yüksək olan maddəni aradan qaldırmasaq, yer üzündə heç bir müalicə ona kömək etməyəcək. Allahın izni ilə biz indi həmin istiqamətdə müalicələrə başlayacaq və inşallah ki, xanlar balamızı tez müddət demirəm, təqribən il yarım, iki il müddətində artıq tam bərpa edə bilərik.
nəsib etsin də o günləri görək deyirəm. Bəs bu 5 yaşlı Elnar, ay Elnar, sən az yeyirsən yemək. Biraz çox ye belə. Lalə xanım, çox düzgün vurğuladınız. İnanın ki, siz Elnar balamızda qıc olmalar var idi. Bu baxmayaraq ki, qıc olma əleyhinə dərmanlar qəbul edirdi, qıc olmalar dayanmırdı. Və biz aşkar elədik ki, burada qıc olma epileptik deyil, biotinaz əksikliyi və piridoksin əksikliyinə bağlı olan qıc olmalardır. Yəni siz deyən kimi bədənində B6 vitamininin çatışmamazlığı var. Tam düzgün vurğuladınız və biz onu bərpa etdikdən sonra inşallah ki, qıc olmalar bərpa olunacaq sən, və uşağın sən, həm də həm də danışacaq. İnşallah. Elmar, söz verirsən, yaxşı yemək yiyəcəksən. İnanıram mən sənə. Bizim müalicədən sonra yiyəcək. İnşallah, mən buna şübhəm yoxdur. Gəlirəm 13 yaşlı Osmanın yanına, Lalayevin. Osman çox ağıllı baladır, çox. Osmanın da bir çox arzuları vardır. Osmanın anası bilər bayaq mənim dediyim sözün dəyərini ki, bir evlad sağlamdırsa Allahın sizə ən böyük lütfüdür o. Təəssüf ki, bunu hər ana bilmir. Bəli, hər ana başa düşmür. Amma şükür Allaha ki, yenə rastlaşdıq. Görək həkim nə deyəcək. Əgər deyirsə ki, düzələcək, deməli düzələcək. Günəlimit, nə deyirik Osmana? Burada vəziyyət daha ciddidir. Niyə? İllərdir səhv müalicə olunub, səhv diaqnoz olunub. Uşaqda nəcis saxlamama var, yeriməyində problem var, qıc olması var, üzr istəyirəm, danışığında problem var. Amma bu istiqamətdə simptomatik müalicə gedib, bir tək yuxu EEG-si edilsəydi, beynində iki dəyərin ocaq aşkar edilmərdir. Və o ocaqları biz qarşısına alsaq, bu uşaqımızın... Əsas problemi görmədən malalıyıb. Bəli, bəli, görməyiblər və vaxtında görülsəydi 90% bərpa olunardı. İndi təqribən 50-60% bərpa edə biləcəyik inşallah. Təbii ki, yəni kənardan bilinməyəcək səviyyəyə çatdıra biləcək. Əsas odur ki, bəli, səbəbi tapmışıq. Amma çox əfsuslar olsun ki, bizə çox belə müraciətlər olur ki, gec yaşda tapırıq səbəbi. Yəni, vaxtında bilinmir və illərdir gözü yaşlı qalır analar, uşaqlar əziyyət çəkir, məktəbə gedə bilmirlər. Yəni, bu yaşda uşaq üçün enkapriz, nəcis saxlamama, yəni, böyük bir dəhşətdir. Təəssüf ki, vaxt itiriblər. İnşallah bundan sonra yardım edərik. Amma eyb yox, heç olmamandansa yenə sizlə rastlaşdılar və inşallah 60% deyirsiniz. Mən bunu 70-80 olacağına ümid edirəm, 80 olacağına ümid edirəm. Və buradan bu kimi uşaqların da problem olan valideynlərə səslənirəm. Günel Ümidin əlaqə nömrəsini görürsünüz. 053-319-5162. Bütün günü demək olar Bakıda qəbullar dolu-doludur. Amma bilirsiniz ki, bölgəyə də zaman tapırıq. Sizin üçün, uşaqlar üçün tapırıq. 22 iyunda Qubada olacaq, Kariya Tibb Mərkəzində, 29 iyunda Zaqatala Labstyle Hospitalda, 30 iyunda isə Qəbələ Sağlam Həyat Mərkəzində Günel Ümid sizin balaları müayinə edəcək. Qəbula yazılmaq üçün əlaqə nömrəsinə yığmağınız mütləqdir deyirik və dərmanlarını da doktor təqdim edir. Hamınıza Allahdan şəfa arzuluram. Analar, sizə də səbir dözüm ki, bunun öhdəsindən gələ biləsiniz. Günel Ümid, çox sağ olun, minnətdaram sizə. Yox, əstağfurullah. Xeyirxahlıq aksiyamızı siz sağ olun ki, ardıcıl davam edəcək. Ümid verici sözlər dediniz 3 pasiyentin 3-ünə də. Çox sağ olun, minnətdaram. Mən İstanbul NS-ə də təşəkkür edirəm. İstanbul NS çünki bizim üçün lazım olan bütün şəraitləri yaradır, bütün həkimlərin ölkəyə gəlişini təqdim edir. Bu dəfə də doktor Barış Görgün 0-18 yaş aralıqlı uşaqla yeniyetmələrin qəbulunu həyata keçirməsi üçün Bakıda İstanbul NS klinikasındadır. Pediatrik ortopediya olsun, ortopedik travmalar doğuşdan sonradan qazanılmır, deformasiyalar, bu çana problemləri, diz oynağı problemləri, serebral iflic, boy uzatması və ayaq əyriliklərinin düzəldilməsi ilə bağlı siz ona müraciət edə bilərsiniz. Kamil Cəfərov az öncə gördünüz, yenə də əməliyyata tələsir də, bütün gün əməliyyatlar keçirir. Siz də onun əməliyyat elədiyi pasientlərdən birinə dönüşə bilərsiniz. Əgər burnunuzda sizi estetik tərəfdən görünüşü narahat edirsə, 057-404-04-də yığın doktorla görüşün. Günay Rəhimovanın görüşünə isə 055-911-68-08 nömrəsindən əlaqə saxlayaraq gedə bilərsiniz. Günay xanım bilirsiniz ki, ürək həkimidir, aritmoloqdur və Günay xanım həm əməliyyat, həm də müalicə yolu ilə ürək çatışmazlığı və aritmiyaların müalicəsini həyata keçirir. İcbari tibbi sığorta vardır burada. Rahat müraciət edə bilərsiniz və ürəyə cihazların yerləşdirilməsini də bu Zərif xanım təmin edir. Və Xırdalan sakinlərinə müraciət edirəm buradan. Uzman klinik psixoloqumuz Narınç Rüstəmova 30 may tarixində Xırdalan filialında sizi qəbul edəcək. Autizm spektr pozuntusu, nitqində gerilik, diqqət əskikliyi, hiperaktivlik, davranış pozuntusu, yaddaş zəifliyi, kəkələmə kimi problemlər varsa, qorxu, həyəcan
olaraq müraciət edə bilərsiniz. Gördüyünüz kimi Xırdalan filialının əlaqə nömrələri 055-554-27-00-dır və aşağıda gördüyünüz nömrə də bütün Narınc Psixologiya Mərkəzlərinin nömrəsidir. Oradan siz istədiyiniz filialla əlaqə saxlaya bilərsiniz. Günay Əliyeva ilə əlaqə saxlamaq üçün 050-850-8500-a müraciət etmək lazım. Günay xanım, hər zaman deyirəm, oftalmoloq cərrahımızdır, gözlərinizi əmanət edə biləcəyiniz həkimimizdir. Gedin, yoxlanın, əgər yaxınla, uzaqda, görmədə və yaxud estetik cəhətdən göz qapaqları düşübsə, artıq sizin görüşünüzə mani olursa, görmənizə mani olursa, o zaman mütləq Günay xanıma yaxınlaşın, o da sizə müayinə, müalicə və əməliyyatlarınızı icra etsin. Mənə bağlantı yaradın, görüm necədir vəziyyət orada. Bugün elə Slavyankanı ancaq onu özünə gətirmək üçün istifadə etdim mən. Sizin də Slavyankanı verdi ona. Eb yox, elə məqam idi ki, Şəfqə xanım. Şəfqə xanım o məqamda da deyir, suyumu hara aparırsın? Bəli. Amma Şəfqə xanım istənilən halda bir qızımızdır. Bir baxım ona, Fatimə xanım, nəyisə, bəlkə də danışmağa ehtiyacı var idi. Bəlkə də içindəki zəhəri axıtmağa. Çünki mən onunla efirdə danışmama baxmayın. Mən kənarda ondan çox zəhimli danışdım. Çünki mən özüm də heç vaxt üç uşağını atan qadını sığallaya bilmərəm. Amma həmişəki kimi batanı bataqlıqdan çıxartmağı da istəyərəm. Məncə o kimlərisə qoruyur. Mən ona demişəm. Mən xahiş edirəm. Onu çıxartdığım yerin foto görüntüləri məndə var. Verin də bizə. Onu Şəfiqə xanım, əgər soruşursunuzsa, haradan çıxartdın, tamaşaçılar da gözləyir. Belə bir söz deyim, mən o gün demişdim, bəzən... Qaranlıqlardan. Bəli. Mən aydın. Və salam, və heç nə də demirəm. Mən... Aa, eləmi? Nə zaman, indi mi? Ay, ay. Amma o demişdi ki, gəlsələr, mən bilmirəm burada. Dostlar, burada fərqli məqamlar yaşana bilər. İndicə əməkdaşlar mənə deyir ki, xanımın anası atası gəlib və xanım mənə demişdi ki, anam atam gəlsə mən studiyadan durub çıxacam. Bəlkə onun üçün anam atdım. Nə badə gəlməsinlər. Amma gəliblər, mən bilmirəm burada nələr yaşanacaq. Ona görə ana gəlib bir mətbəxə alın, xanım gəlsin bura, görək özünə gəldimi, nə baş verir, sonra valideynləri gələr. Baxmayaraq ki, uşaqları ondan imtina etdi, onlar öz uşaqlarından imtina etmədilər. Mən gedim xanımın yanına, görüm nə baş verir, sonra valideynlər gələcək. Nəsə, bir sözlə burada nələr yaşanacaq. Buradan bircə saniyə istəyəcəm, dostlar, gözləyin. Mən buradan... Bütün Gəncəyə müraciət edirəm. Biz Gəncədə çox gözəl bir görüş keçirdik. 50 il sonra qrup yoldaşlarının görüşünü. Mən bilirəm ki, mənim əmilərim indi izləyirlər, gözləyirlər ki, nə vaxt təqdim edəcəm. Amma yəqin ki, anlayış göstərərlər. Burada yaşanan vəziyyət və bir qızın ürək getməsi, üç uşağından ayrılması. Hamı bilir ki, bu asan durum deyil və biz bu durumla bugün başa çıxmalıyıq. Ata-anası da gəlir. Mən o əmilərimə söz verirəm ki, onların sujetini ilk dəqiqələrdə təqdim edəcəm, inşallah. İndi isə gedirəm onun yanına. Yaxşısan, toparlandın mı biraz? Çox yaxşı, şükürlər olsun. Görürəm ki, danışmaq istəyirsən, sözdə adam oxşursan, amma o uşağı digər uşaqlardan seçməyək, oğlu da gəlsin, anası ilə görüşsün. Nə təbliğat, Ayşə qədər? Fatıma parda, Fatimə. Fatimə evdən qaçanları müdafiə edir. Qaranlıqdan çıxanları. Siz deyin. Xeyr, Şəfqi xanım, Fatıma xanıma heç nə demədim. Qaranlıqdadır, amma ki, yenə də. Amma hamının öz söz haqqı vardır. Ona görə təbii ki, ona da o haqqı tanıyacaq ki. Rəyə gedəndən sonra çıxdı çöldə. Yəqin ki, ağladı, töktü də içindəki zəhəri də. Damarı şibmiş də, danışmalıydı. Şəfqə həm, birimiz oturaq orada, laf düz də olsa, sərt də olsa. Mən orada oturmağa arzu eləmirəm heç kimə. Yox, mən bilmirəm. Onun yerini mən heç bir Azərbaycan qadını arzu eləmirəm. Mən çatdıra bəm. Deyirəm, bir insan üzərinə hər kəs gəldiyi zaman gəlməyəcək ki, gəlməyəcək. Amma... Yenə deyirəm, uşaq gəlir, çox xahiş edirəm, uşaq gələndə müzakirəni dayandıraq.
anasıyla o da görüşsün, ondan sonra müzakirə sizin. Nə istəyirsiniz müzakirə edin. Gəlsin oğlum, gəlsin. Gəlsin Lalə xalasının yanına. Yox, hoş istəyir. Sən Allah bəs deyir, mənim əsəblərlə oynama. Allah çatdırıb. Dayanmadan deyirəm ki, uşaqlar uşaqlar olanda müzakirə etməyək. Niyə qoymadınız ana? Uşaqlar olan mən sadəcə mən tamam. Mən sadəcə uşaqdan bircə dəqiqə mən sadəcə uşaqdan soruşmalıyam. Uşaq anasını sonuncu dəfə görür. Ana deyir ki, çıxıb gedəcəm. Oğlum var mı bir sözün anana? Getməyəcəm. Hə? Yox. Yoxdur. Heç bir söz. Anası var mı sözü? Nədir? Gəlsin, görüşürüm. Xeyr, görüşməyəcək. Məncə istəmə. Görüşməyəcəm. Pəncərəsiz qaldım annə, uçurtmam kör. Hər halda böyüklük bizdə qalsın deyirəm, haqqıdır. Görüşməlidir evladı ilə və otur. Əslində sizə bir söz deyim. Bu günə kimi bu sözü deməmişdim, amma deyirəm. Uşaqların elə talıbda qalması da təhlükədir. Uşağı necə itələməkdir burdan? Xeyr, o uşağa dedi ki, uşağı elə itələmək olar. Uşaq anası ilə görüşmək istəyirdi. Mane ola bilməyə haqqımız yoxdur. O qızları bilmirəm, amma oğlan görüşəcəkdi. Nətər döyürdü? Nətər döyür? Nətəri döyür? Çox bir. Yanında olaydın qoymayaydın. Mələk dolla girişsin yanınızda. Yanında olaydın anı. Aparaydın uşaqları. Hara aparardın Şəfiq xanım? O hara, özün hara getirdin. Mən özümü güclə canımı tutardım ondan. Özün getdiyin yerlərə. Niyə bir məni dəlixanaya yolluyordu Şəfiq xanım? Dəlixana. Orada oturmuşsa da aşağı yoxdur. Bir parin getirmişdur. Hara getmişdi? Şəbnəm, Şəbnəm nə idi? Dilim, xanım, dur gəl. Aparın o otağa, uşaqlar olan yerə. Aparın. İstəyər uşaqlar görüşər, istəməz görür. Biz mani olmayaq, özləri bilsin. Təbii ki, bu proses getdiyi müddətdə, baxaq, istəyərlər görüşərlər, istəməzlər çıxıb gələcəklər. Bu bir... Mən gələcəkdə 3 uşağın necə olacağı ilə bağlı narahatlığımı ifadə edirəm. Başqa heç nə. Bəsdir də də. Sən 3 dərə evlat gətirib o qadın sənə dünyaya. 3 evlat. 3 evlat gətirən ana sən küçələrə saldın. Hansı zəmanədə yaşayırıq ki, sən götürüb evə günü gətirirsən? Hansı zəmanədə yaşayırıq? Sən onun üçün günü gətirmişsən. Gətirir. O keçmişdə idi. Qadınlar dözürdülər hər şeyi. Gətirmişsən, niyə boynu aldırsan? Dözdür. Gətirmişsən. 4 il bundan qalaq. Tanım, sən bu qız alanda belə idi bu. Yox, düzdür. Bəli, belə. Mən ondan yalırdım.
yalırdın onda yarasa. Mən yenə deyirəm, mən göndərdim. İndi baxaq, görüşəcəklər, görüşməyəcəklər. Orada nə Şəfiqə xanım yoxdur, nə Lalə yoxdur, nə də Talib yoxdur. Uşaqlar da istəməz, qayıtsın, çıxsın, gəlsin bura. Və mən buna qədər uşaqlardan söhbət getmişkən, uşaqlar müxtəlif olur. Mən indi uşaqların, o uşaqlar ki, bəziləri torpaq yeməyə meyillidir. Mən bunu bu dəfə Gəncədə gördüm Kamil Şərifovla birlikdə qəbul keçirəndə. Uşaq var ki, kibritin baş hissəsini yeməyə meyillidir. Uşaq var ki, mazut yeməyə, iyiləməyə meyillidir. Çox qəribədir. Necə ki, hamiləlikdə müxtəlif dönəmlər yaşanır. Sən demə, uşaqlar bunu, məsələn, kişi dedi ki, desəm ki, sizə həyətdə torpaq qalmayıb, bəlkə inanmazsınız. Uşaq harada torpağı gördü, bax beləcə götürür, ovuc-ovuc yeyir. İndi birinci o videonu izləyək o torpaq yeyən uşağımızı. Sonra doktor desin ki, bu nədən yaranır və ümumiyyətlə bunun müalicəsi varmı? Eyni problemləri, əziz analar, siz də yaşayırsınızsa, 30 iyunda Kamil Şərifov Qəbələdə olacaq, Sağlam Həyat Tibb Mərkəzində hər biriniz dəvətlisiniz. Uşağımızın problemi torpaq yeməklə bağlı. Çox torpaq yeyir. Buna görə də biz qorxuruq, narahat uşağımıza görə. Hər də gördü evdə, çöldə, kənd yerdə buraxa bilmirik, eləcə torpaq yeyir. Həkimlərə aparmışsınız? Bəli, aparmışıq. Dəmiri çatmır deyirlər. Onda müalicə eləmişik, xeyir yoxdur. İştahı zəif idi, yemək yemirdi, çox yəni iştahı yoxdur və ən çox ona görə narahatam. Belə həkim baxdı, hər şey normaldır, şükür, yaxşıdır. Biraz çəkisində zəiflik var. O da dedi, normaldır. Yəni, boyu falan hər şey normaldır. Çox sağ olsun, Kamil həkim. Əminliklə deyə bilərəm ki, səfərdə ən şirin pasientlər Kamil Şərifovun pasientləri idi. Çünki bələkdə gəlmişdilər, çünki ən şirin vaxtlarında gəlmişdilər. Amma bu şirinlərin o qədər acı problemləri var ki, ay Kamil doktor, bir uşaq niyə həyətdə torpaq qoymasın, nə görsə yesin? Ailə xanım, bu iştahın tərif olunması bəzən, belə deyək, medikal səbəblərdən ola bilir, bəzən psixolojik səbəblərdən də ola bilir. İndi bəzən deyə bilərlər ki, bu yaşlı uşaqlarda nə psixolojik tərəfi, bu yaşlı uşaqlarda da ola bilir bu tarz problemlər. Bizim xəstəmizdə biz müayinə etdik, dəyərləndirdik, ciddi bir qan azlığı var idi. Belə durumlarda bəzən dəmir çatışmamazlığı, bəzən ciddi D vitamin çatışmamazlığı kimi durumlarda özəlliklə bəzən görürsən ki, əhəngi alıb yiyirlər xəstələr, uşaqlar ya da bəzən böyüklərdə ola bilir. Bu tərz durumlarla qarşılaşırıq. İndi biz xəstəmizdən gərəkən analizləri istədik. Bəzi analizlərdə problemlər var idi. Onlara görə müalicəni düzənlədik. Bəzi analizlərin də nəticəsi, yəni hələ çıxmayıbdı. Onlar əlimizə çatmayıbdı. Onlara görə də biz yenə izləyicilərimizə məlumat verərik bu mövzuda bir sonraki proqramlarımızda. Amma bu pasientimizdə dəmir çatışmamazlığının xaricində bir ciddi qan azlığı var idi və ailə bunun fərqində bir neçə dəfə qan verilsə də daha çox dəmirə bağlanmışdı. Amma indi biz ailə ilə danışdıq, bir müalicə alacaq. Müalicənin bitimində təzədən qan dəyərlərinə baxdığımızda ola biləcək genetik qan azlığı səbəbləri də var ki, bunları da tədqiq eləmək lazımdır. Hə, bunu ilk başda biz düşünmürük, amma bəzi dəyərləri dəyərləndirdikdən sonra və müalicəyə cavaba görə genetik səbəblərdə qan azlığı səbəblərini də tədqiq eləməmiz gərəkəcək. Onun xaricində bizim ikinci pasientimizin dediyi kimi bəzən ailələr uşağın iştahsız olduğunu söyləyirlər. Bəzən çəkisinin zəif olduğunu söyləyirlər. O da vardı, birini gətirmişlər, amma yemək yemirdi, birinin boyu balacaydı, amma birində hormonal tüklənmələr var idi. Bir-bir hər dəfə danışaq bunlardan, doktor. Tamam, oldu Lalə xanım. Amma bəzən də görürsən ki, yenə burada ailələr ehtiyacı olmayan uşaqlara iştah dərmanları verirlər. Ata-ananın gözündə, indi mənim 42 yaşım var, anamın gözündə elə uşağım da. Bəzən də ata-ana görür, ehtiyacı olmadan gərəksiz dərman da verə bilir. İndi
çekisi normal de bize göre, tibbe göre, bir de ata anasının boyuna göre. Yani ata 1.60 santim, mama 1.50 santim, gözlüğü 2 uşak olsun 1.90. Bu çok gözlenen bir şey değil. Ha, tabii ki bazen olur ki atadan ana da önlenebilir, boy kısalığı durumlar olabilir. Bu durumda da tedbir etmek lazımdı tabii ki ama ortalama genetiği de esas alarak biz karar veririz. Çok karşılaşırız. Konşu hansı iştah dermanını verdi diye alıp iştah dermanı verirler uşağa. Sonra da gereksiz obeziteye, kilo almaya, bu tarz problemlere sebep olabilir. Ona göre bu tarz durumlar olmaması için normali da anormal da değerlendirmek için bir hekimin kontrolünde olmak lazımdır. Önce hekim bir şeyin normal olup olmadığına karar verir. Normaldirse hiçbir müdahale edemir. Anormal hallarda da ona gereken müdahale edilir. Yani lazımsız iştah dermanı uşağa balacadı diye ya da boy uzatma dermanı alak vereyle bir de derman yok diye falan dermanı verir. Boy uzansın. Aslında hakikaten bir boy kısalığı ile gelen endokrin bir patoloji varsa onun muhalecesine değilsen bu da aptekten alıp vitamin vermek değil de bunun ciddi bir hormonal muhalece, hormonal değerlenmeden sonra karar verilir. Benim buradan üst tutarak bütün pasiyentlere, bütün evlat sahibi olan, kiçi uşağı olan ailelere məsləhətim odur ki, uşaqlarımızı həkim kontrolunda tutaq, həkimimiz karar versin. Bu uşaqda muhaleceye ihtiyaç var mı, yok mu? Onun haricinde Allah koysa Lale Hanım'la birlikte 30 iyunda qəbələdə olacağı. Xüsus da sizin doğma, dünyaya gəlib boy baş atdığınız bir yerdir. Sizi orada çox sevirlər, sizi orada çox tanıyırlar. İndi bilirəm ki, qəbələlilər üçün bu əsl fürsat oldu ki, uşaqları gətirsin. Bizim qonağımız olacaqsınız. İnşallah çox sağ olun, sizin qonağınız olacaq. Bəli, 30 iyunda Qəbələ Sağlam Həyat Tibb Mərkəzində. Təşəkkür edirəm doktorum. Olun, doktorumun əlaqə nömrələri də ekrandadır. Uşaqlar bizim gələcəyimizdir. Biz bəzən öz sağlamlığımız üçün nəyisə kənara qoyuruq, bəzən nə edək, ailə, maddi vəziyyət və s. Amma uşaqlar üçün bunu heç vaxt etmirik və doğru edirik, etməməliyik. Zəng edin, Kamil doktorun qəbuluna yazılın. Təşəkkür edirəm sizə doktorum. Yazılın demiş Şəfiqə xanım, dedi ki, imtina ərzəsi yazar. O da dedi ki, yazacağım. Buyur xanım, yaz. Kimə imtina ərzəsini yazım, Lale xanım? Ha? Kimə nəyə yazım imtina? Sən bir də soruşum səndən. Sən dedin ki, mən imtina edirəm. Bəli. Polisdə də yazmışam. Bəli. Mən də dedim ki, vəkil odur, o da səndən götürəcək və uşaqları səndən alınması da hüquqlarını təmin edəcək. Və sən də könüllü buna dedin ki, hə, imtina edirəm. Mən ona görə, sən mənim fikrimi bilirsən. Mən sənə demişəm, uşaq evladdan imtina edilməz. Amma sən dedin ki, yox edəcəm. Mən də ona görə deyirəm ki, vəkil nə qədər buradadır? Yaz, o da geçsin məhkəmədə bu işi həll etsin. Yani uşaqlarından imtina edirsən sən? Nə ki uşaqlarına, mən valideynlərdən istəyirəm. Uşaqlardan imtina edirsən. Ay, sən nə istəyirsən? Ay, eləməsin uşaqlar. Sən nə istəyirsən? Otur yerində də uşaqların taliyinə nə yapın? Nə oynayırsan o uşaqların taliyinə? Oynamıram. Bildiyin, heç kim istəməz uşaqlar. Siz nə bilirsiniz ki, oyanda onda necə olur? Ay, Fatma xanım. Bəsdə. Eləyirsən imtina. Gəl yaz. Get yaz. Bu ne burada yaz? Lale Hanım. Ay Lale Hanım. Lale Hanım. Bir Ərəb, Ərəbin bir dənə. Bircə saniyə üzr istəyirəm. Gəlsinlər. Gəl. Gəlsinlər. Gəl. Atası anası gəlibmiş. Kimin at? Ha? Sənin kimin olacaq xanım? İstəmirəm. Dayan, dayan. Sən yox, hamıdan imtina etdiyim onu mən onları istəmirəm. Siz gəlin, mən onları istəmirəm. İstəmirəm, çıxardın. İstəmirəm, mən onları... Keçin əylər, anası gəlsin bura, anası bura gəlsin. Anası gəlsin bura, anası gəlsin. Onlara da sözünü yok. Tamam, yok, yok. Ben istemiyorum. Sen valideynine belirle.
Mən bilirəm, xanım səni kimsə aparır. Sənə yox, necə ki ağlamasam orada studiyada getmərəm. Xanım niyə? Yox, yox, yox getmərəm. Studiyaya girmişəm. Sən mənim yerimdə otur o zaman, yaxşımı? Heç o tərəfə yaxınlaşma, gəl bura. Mən qoymayacağım sənə yaxınlaşma. Studiyaya çıxsınlar başa. Gəl bura. Onlar sənə yaxınlaşmayacaq. Yaxın, yox, mən onları görmək istəmirəm. Tamam, tamam, üzü bu tərəfə oturarsan, gəl bura. Yox. Mən sadəcə xanım, gerçəkləri bilmək istəyirəm. Gəl yanıma, gəl yanıma, gəl. Gəl, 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 gəl yanıma, gəl. Mən istəmirəm bunlar, heç açsın istəmirəm. Tamam, sən istəmirsən, heç açsın istəmirəm. Sən məndən burada oturacaqsan. Bir stul verin anaya. Təcili bir stul verin anaya. Mən hamıdan imtina edirəm. Sən otur, məndən burada oturacaq. Kimizə tək qoymuşsun otağa? Otur, otur. Tək qoymuşsun. Bir dənə dost olmadı. Tək qoymuşsun. Bu gün də bu duruma siz sağ olun. Anası, əyləşə bilərsiniz. Yalanı sən danışırsan. Mən düzünü danışıram. Mənlə sizin telefon danışığınız var. Telefon danışığınız. Sən dedin aparma, lazım deyil. Sən dedin aparma. Kaynaklarla danışırsan. Əyləşək, əyləşək. Bu adam pastayan onu döyür. Pastayanını bilisələr 12-ci bölmə, 14-cü bölmə, 15-ci bölmə, 25-ci bölməyə düşmüşük. İzahatlar da var. Tamam, əyləşək. Ekspertdən kağızlar da var. Hamısı da döyür. Evladım da evini yıxdı. Mənim anlamadığım bir şey var. Siz oturun bircə saniyə. Amma mənim bilmədiyim. Bəli. Ha? Gəl bura, gəl. YouTube-a gir, bax, çox formada otur. Tamam, bircə dəqiqə. Mən də düşündüm, siz gəldiniz. Yəni, heç kimin görüşmə fikri olmadı. İndi də kürəkənlə davadayıq. Yenə ortada yanan bir xanım. Xanım, bax, mən sənə deyirəm. Gəl bura, gəl bura. Gəl bura. Gəl bura. Bircə dəqiqə, mənim xanımla işim var. Namaz kişi otur, mənim xanımla işim var. Otur, otur. Xanım, mən xahiş edirəm. Bircə dəqiqə, Şəfiqə xanım. Bir dəqiqə. Mən... Bana görə, qeyr. O sözü mən siz düz deyirsiniz. Namaz kişi, bir saniyə mənə qulaq asın. Tamam, bir dəqiqə. Bir dəqiqə, hamı mənə qulaq asın. Mən... Mövzuya tamam başqa cür başlamışdım, bilirsiniz. Az öncə də dedim ki, xanım, siz imkan verəcəksiniz mən cümləmi bitirəm. Veriliş bitəcək, mən cümləmi bitirə bilmirəm. Mən, xanım, gələndə səndən yuxarıda çox köbut danışdım və sənə heç cür səni müdafiə etməyəcəm dedim. Amma mən indi görürəm ki, sən bataqlıqdasan, düzdür, mən səni yenə müdafiə etməyəcəm. Amma o bataqlıqdan çıxartmaq üçün əlimi sənə uzadıram. Tutursansa, tut o bataqlıqdan çıxar. Tutmursansa, imtina elə hamıdan gir. İmtina edirəm. Mən sənə əl uzadıram. Yox, imtina edirəm. Yox, gəlmə, mən yaxın, gəlmə. Gəlmə, mən yaxın. Gəl, heç kim gəlməsin. Lailənin əlindən tutur, onların yox. Mən onları istəmirəm. Allah. Mən onları istəmirəm.
Onları istemiyorum. Onları anladım da ben sana kalıbı yardım et vesaire deyirəm baba. İstemiyorum ben onları. Lale başka cür yok, yok yok. Laleden yapışlar bir tamam tamam. İstemiyorum. İstemiyorum. Ne kadar ki Fatime evden kaçanları, karanlık yerde olanları, evladından imtina edenleri müdafiye edir, ben terk edirəm duran. Bəli, terk edirəm. Ben indi ekspertlerimi dağılacağım. Şəfiqə xanım, sen hansınızın dağılacağı düşün? Dayan. Gelmesin bana tamam, yakın. Tamam ben gelirim onlar gelmir. Gelmesin tamam. Bana yakın. Tamam günde tamam. Dövülür günde söylüyor. Tamam tamam.